Bugün təkcə Şahsündü kəndinin həyatında yox, həm Zərdab rayonunun ictimaiyyətinin həyatında, həm Azərbaycan xalqının həyatında mən deyərdim ki, önəmli günlərdən biridir. Biz nə qədər ki yaşayırıq, hər birimiz ailəmiz üçün dəyərli və ad günlərimiz, doğum günlərimiz, şad günlərimiz, kədərli günlərimiz ailəmizdə, yaxın çevrəmizdə, dostlarımızın, tanışlarımızın iştirakı ilə qeyd olunur. Amma bu günlərin bizim şəhidlərimiz var və onlar öz əməlləri ilə, öz işləri ilə, öz düşüncələri ilə elə bir yol yazıblar, elə bir tarix yazıblar ki, artıq onların nə ad günləri, nə digər onlarla bağlı günlər, anlar təkcə ailə daxil çərçivəsində, yaxınları çərçivəsində qeyd olunmur. Artıq onlar bizim hər birimizin ailə üzvlərimizdir. Hər birimizin övladıdır, hər birimizin qardaşıdır, hər birimizin belə deyək ki, yaxınıdır. Və bu günlərim biz Şahsündü kəndinin İgid Qəhrəman oğlu, Azərbaycanın Qəhrəman oğlu, İbrahimli, Rüstəmli İbrahimin doğum gündə yığışmışıq. Və biraz öncə biz qəbirsanlıqda, kət qəbirsanlığında onun məzarını ziyarət edin. Ana, gəlin bura, gəlin bura, ziyarət elədik. Və biz deməli, vaxtaşırı olaraq özümüzə bir mənəvi borc bilirik və biraz da bizim qəlbimiz rahat olur. Şəhid ailələrini ziyarətə gedirik, onlarla görüşürük, onların dərdini azacıq da olsa paylaşmağa çalışırıq. Və biz bir neçə dəfə bu ailədə olduq. Ailə çox həqiqətən, çox belə deyim ki, müdrik, dünya görmüş, ali canab. Mən deyərdim ki, Allahın sevdiyi bəndələrdən biridir. Və onlar dəfələrlə biz ailədə olanda, gələndə heç bir iddiaları yoxdur, heç bir tələbləri yoxdur. Amma biz sonuncu dəfə ailədə olanda, gəl ana, gəl sən də bura, gəl qızım. Yəni, xahiş elədilər ki, bir dənə istəyimiz ola bilər ki, ya kənddə məktəbə, ya kənddə hansısa küçələrdən birinə bizim övladımızın adı verilsin, əbədləşdirilsin. Yəni, biz də buna çox böyük məmnuniyyətlə, çox böyük istəklə, həvəslə, yəni, qəbul eləmişik. Rayon icra hakimiyyəti başçısı çox həssaslıqla yanaşıbdır onların bu istəklərinə, bu arzularına və sərəncam imzalayıbdır. Rayon icra hakimiyyəti başçısının sərəncamına əsasən, bax, kəndin, belə deyək ki, əsas mərkəzi küçələrindən biri, mən bildiyimə görə uzunluğu 1 kilometrdən artıqdır. Kəndin əsas küçəsidir, baş küçəsidir. Demək olar ki, hər kəsin kəndə içərisində yaşayan, kəndə gələn gedənin belə deyək ki, istifadəsində olan yoldur. Və həmin sərəncama əsasən bu küçə Rüstəmli İbrahim qardaşımızın adını daşıyır və onun adı ilə bağlıdır. İnşallah növbəti mərhələlərdə, təbii ki, yol işidir, külli miqdarda vəsait tələb edən bir işdir. Kətlərimizdə də regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində kənd arası yolların abadlaşdırılması nəzərdə tutulur. Mən elə hesab edirəm ki, əgər o proqramın icrasına başlanılanda həyata keçiriləcək ilk layihələrdən biri də məhz bizim şəhidlərimizin adına olan küçədir, olacaq və bu küçə olacaq. Bugün əziz qardaşımız İbrahim, ruhun şad olsun deyirik. Allah sənə rahatçılıq versin o dünyada. Bax, o cənnətdə sən bilirik. Cənnətdə bugün doğum günü orada qeyd olunur. Bilirik ki, orada da səni sevirlər. Çünki həqiqətən eşitdiyimizdən, bildiyimizdən görürük, bilirik ki, çox ali canab, çox belə tərbiyəli, çox valideynlərinə saygılı, hörmətli, diqqətli, Allahın yolunu tutan bir övlad olmuşsan və orada da Allah da səni o tutduğun yola görə öz bildiyi məqama layiq görüb. Hər kəsin, mən elə hesab edirdim ki, o müharibədə olan, o döyüşə girən igidlərin, qəhrəmanların hər birinin arzusu olardı ki, o şəhadət zirvəsinə yüksəlsinlər. Amma Allah onu sənə rəva görübdür. Sənin kimi 3000-ə yaxın şəhidimiz var, onlara rəva görübdür. Və bu günlərin bir daha deyirik ki, ruhun şad olsun, Allah babı gözəl balıva, sən istədiyin həyatı qismət eləsin, oradan, o cənnətdən ruhun baxıb, onu görüb şad eləsin səni. Bir daha deyim ki, Allah valideynlərə səbir versin, qəlb rahatçılığı versin, nə deyək, xeyirli olsun, uğurlu olsun, inanırıq ki, bu yollardan inşallah bundan sonra ancaq xeyir maşınlar geçsin, xeyir işlərə qismət olsun, bu ad xeyirli anlarda, xeyirli məqamlarda daşınsın, çəkilsin. Allah rəhmət eləsin, Allah o dünyasını versin, Allah cənnətin ən ali, ən baş məqamına qismət eləsin.